Bu il Novruz bayramını biz Şuşada Cıdır düzündə qeyd edirik. Bu tarixi hadisədir. 2004-cü ildən başlayaraq hər il mən Azərbaycan xalqını Novruz bayramı ilə təbrik edərkən deyirdim ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. Deyirdim ki, biz ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyik. Deyirdim ki, biz Novruz bayramını bizim Qarabağ torpağımızda işğaldan sonra, torpaqlar azad olunandan sonra qeyd edəcəyik. Və bu gün gəldi. Bəli, bu gün gəldi və biz torpaqlarımıza qovuşduq. Bu torpaqlara qalib kimi geri döndük. Prezident İlham Əliyev xalqımızın Novruz bayramını Şuşada, Cıdır düzündə təbrik etməklə bizə təkcə məkanın fərqini göstərmədi, həm də gücümüzü ortaya qoydu. Azərbaycanın qələbəsinin mahiyyətini hiss etdirdi. 28 ildən sonra Novruz bayramını Şuşada qeyd etmək tarixi hadisədir. Millət vəkili Vüqar İskəndərov bildirdi ki, tonqalın məhz Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşada yandırılması tarixi ədalətin bərpa edilməsidir. Cənab Prezidentimiz Ali Baş Komandan İlham Əliyevin Şuşada tonqal ətrafında Azərbaycan xalqının Novruz bayramını, yaz bayramını təbrik etməsi hər bir Azərbaycanlını qürurlandırır. Cənab Prezident Cıdır düzündən Azərbaycan xalqına müraciətində söylədi ki, Şuşa dağıntılara məruz qaldı. Şuşada tarixi abdələrimiz mənfur düşmən tərəfindən dağıdıldı. Ancaq Şuşa əyilmədi, sınmadı. Öz ləyaqətini qorudu. Bax, bu ləyaqəti qoruyan Şuşa, bu ləyaqəti qoruyan Azərbaycan xalqı çox sevinclə, iftixarla bu ilki Novruzu keçirir. Uzun illər sözlərimizdə, bayramlarımızda, alqışlarımızda bir fikir söyləyərdik ki, gün o gün olsun, Bu əziz bayramımızı, gözəl günlərimizi Şuşada, Qarabağda keçirək. Biz artıq öz torpaqlarımıza qovuşduq. Hər bir Azərbaycanlının qəlbində qürurla, iftixarla daima yadda qalacaqdır. Şuşa həm də Azərbaycanın milli ruhunu qoruyan şəhər kimi xüsusi əhəmiyyətə malikdir. 28 il düşmən əsarətində qalan Şuşadan Azərbaycan xalqının irsini silmək mümkün olmadı. Alınmaz qala dağıntılara məruz qalsa da, yenidən özümüzə, öz sahiblərinə qayıtdı. Bu, asan başa gəlmədi. Amma Müzəffər Ali Baş Komandanın uzaq görən siyasəti, Azərbaycan ordusunun parlaq qələbəsi ilə buna nail olduq. Qalib ölkənin vətəndaşları kimi Qarabağın bütün işıqlarını yandırdıq. Bayram tonqalımızı Şuşada, Cıdır düzündə qaladıq.